Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda İcra Hakimiyyətinin tam yaxınlığında sizlərə yeni bir tikili bir binada orta mərtəbəsində sizlərə belə bir gözəl, tam təmirli, iki otağa düzəlmə, kubcalı mənzil çəkib təqdim eləyirəm və gördüyünüz kimi, yəni bura evimizin blok hissəsidir. Çox sizlərə çatdırım ki, yəni Xırdalanda belə bir binada yoxdur ki, döşəməsi kermoqranitdir və bahalı, yəni bir təmir olunmuş bir binadır və sizlərə evimizin daxilini çəkib təqdim eləyirəm. Gördüyünüz kimi binamızın blokunun enlidir və çox işıqlıdır və döşəməsi kermoqranitdir. Daxil oluruq mənzilimizə. Bismillah. Dəyərli izləyicilər, gördüyünüz kimi bura evimizin geniş ölçüdə olan qonaq otağımızdır. Zal studio mənzildir. Dediyim kimi evimizin sənədi kubcadır və çox mərkəzi küçədə yerləşir. Tam Store və Mega Store yaxınlığındadır. 11 nömrəli məktəb üzbəüzündədir. Yəni məktəbə bağçaya piyada məsafəsindədir. 1 nömrəli məktəb də yaxınlığında yerləşir. Yəni 30 metrlik məsafəsində bütün marşrut xətti binanın yaxınlığından keçir. 24 saat dəyərli izləyicilər, sizlərə buradan da keçid alıram evimizin geniş ölçüdə olan yataq otağına və bu yataq otağının iki pəncərəlidir. Həm yataq otağından eyvanımıza çıxış da var, həm görə bilərsiniz iki pəncərəli. Yəni bu retki bir halda, yəni işıqlı bir mənzildir. Döşəməsi laminatdır. Gördüyünüz kimi binamızın geniş müasir sürətli liftini də gördünüz. Yeraltı və yerüstü avtomobil dayanacağı mövcuddur. Sizlərə də geniş ölçüdə olan hamam otağını təqdim edirəm. Bütün aksesuarlar da hamısı quraşdırılıb, ən keyfiyyətlisi və ən bahalısındandır. İpotekaya da yararlı bir mənzildir. İpotekası ayrılmış şəxslər də müraciət eləyə bilər. Ümumi sahəsi 58 kvadrat metr. Xırdalanda icranın yanında bu qiymətə belə bir mənzil yoxdur. 87 min manat. Biz tərəfə gələn hər bir real alıcıya endirim gözlənilir dəyərli izləyicilər. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.